Nərmin Məmmədov seçdiyi iki iştirakçıyla birlikdə fermanı tərk etməyə hazırlaşır. Xatırladaq ki, yaradıcı heyət tərəfindən ona məzuniyyət verilib. Fermanın qocaman iştirakçısı məzuniyyətini ailəsinin yanında keçirməyi planlaşdırır. O qonaq qismində Elvis Felix və Maya Mehdiyevanı da özü ilə birlikdə aparır. Bəh, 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 bəh. Bu nə cəzinti? Mən qoyub gəlsin. Maya bacı. Maya, sağ ol, sağ ol. Maya, üçümüz bir yerdə gəlmişsən, sən yuxu bölməyə bundan başlayın. Anəlindir. Anəlindir, Maya qoyul, haqqını halal eylə. Sən ürəksən, güclü xanımsan. İdarəsi olmaq bir şeydir, hə? Vermədən. Yox, sevimini öpürsən. Onuru öpürsən. Ay Allah, hə? İdanı öpürsən. Teri qalandı da özüm bildiyin isə. Elmi! Şeytan! Deyil ay Allah! Yer belirləməkdən Selebeto gəlsəydi, qaça-qaça gedərdi. Sənə çıxmışam ya qızlardan. Çay içirsən, gül özü vəsus. Əli də var, ayağı da var. Latını gördünüz də qızlar, yəni qızlarda var bu. Nərmin Məmmədovanın yaşadığı ünvana çatırlar. Nərmin Məmmədovadan öncə evə Elvis Felix daxil olur. Salam aleykum. Hoş gəlibsiniz. Və elə tanış olan kimi də anasından qızını istəyir. Sizin qızı, mən çox sevirəm, mən çox istəyirəm. Mən evlənmək istəyirəm. Ürəyim deyir. Yox, vermərik biz. Hoşda, xayiş edirəm. Hay Allah, ben çok istiyorum ama, ben ureyimdi, namim sizin kızıydı, ben çok istiyorum ama, hayır ederim. Yok. Ha? Rahmet ediyorum ama. Ama. Selam aleyküm. Aleyküm. Hoş geldin. Sənə demədim Orxan, tez düşmə, bərabər çəkdim. Ev sahibləri qonaqları çox hörmətlə qarşılayırlar. Məndən əvvəl düşüb, muştuluq verməyə gəlir. Ay Allah, almaz mənimlə olmaz. Ay Allah, mənə çox istəyir. Hoş gəlir. Hoş gəlir. Bibi! Aynen. Bu da birbirinin balası. Ay Allah, darıxarmısın. Rab eləcək olarsın. Yani.
Xoş gəldin, ay kimi. Mən xoşuram. Maya bacı, bu mənim gəlinimdir, qardaşım yoldaşım. Niyə bolam? Sən məni tanıdın mı? Mənim adım nədir? Xoş gəldik, qonaqlarınız, özünüzü salamlayıram. Həqiqətən, mənim evim deyişiyimdir, sıfırə başında. Xoş gəlibsiz. Bebi. Can. Bax. Bebin sənə qurban. Bugünkü əlamətlər günü bu sıfırə ətrafında əyləşməyimizin səbəbi mənim böyük qardaşımdır. Murtuzəli müəllimin ad günüdür. Siz də uşaqlar, xoş gəlmişsiniz. Xoş gəlmədək iştirakçıların da hamısına salam söyləyirəm. Çox sağ ol, Naomi. Bax, bunu da, bu mənim ən sevimli yeməyimdir, katlet. Mamam bilir ki, mən bunu xoşlayıram, pişirdim. Hamsi, çox sağ ol, Fema, çox sağ ol, təşəkkür. İnşallah bizim həyat yaxşıdır, belə-belədir, çox sağ ol. Məsmə, sənin də ad günün oldu, sənin də bayramların oldu. Sən bilsən ki, mən özüm tərifliyim biraz, ay Allah. Yaxşı baldız olmuşam sənə. Biz onun yanında olmadım. Yəni alınmadı, iştirakçı oldum firmada. Amma sənin nə kimi bayramların, ad günlərin, xoş günlərin, hamısını həqiqətən də təsvir edici olmadı. Amma dərbəsini təbrik edirəm. Və qarşıda olacaq. Çox qarşıda olacaq bayramlarına, bilmirəm nə vaxt çıxacaq. Sizin qardaş, mən Magnif, ad günüm Magnif var. Bir dənə. Happy birthday to you. Happy birthday to you. Happy birthday to you. Happy birthday to you. Onlar kənddə yerləşən klinikanı da ziyarət edirlər. Yəni, o parixi siz nətər becərdiniz haqqışda, o cümlədən biz mart ayında da sizə baxıb, bir az oxşar elədik ki, parixi biz də düzəltdik. Panik başıma bəla olub, heç mənə düşmədi dostuxanaya girmək. Davası bir yandan, pomidor çıxmadı, nə bilmir, biz alındıra bilmədik, amma sənə məhsulu qəşəncə alındı. İnşallah bəhrəsini görərsən, əziyyətinin bəhrəsini görərsən.